Bakının Xətai rayonunda bıçaqlanma hadisəsi baş verib. APA xəbər verir ki, hadisə Əhmədli qəsəbəsində qeydə alınıb. 2002-ci il təvəllüdlü Qarayev Orxan Elçinoğlu naməlum şəxslərlə dava zamanı onun qol, baş və ayaq nahiyələrinə ümumilikdə 5 bıçaq zərbəsi vurulub, yaralı xəstəxanaya yerləşdirilib. Faktla bağlı Xətai rayon polis idarəsinin 34-cü polis bölməsi tərəfindən araşdırma aparılır.